Cari ilin yanvar-iyun aylarında pensiya ödənişlərinə ötən ilin müvafiq dövrünə nisbətən 14% çox olmaqla 3 milyard 234 milyon manat vəsait yönəldilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, pensiya artımı istiqamətində növbət addım kimi 2024-cü ilin yanvar ayının 1-dən bütün pensiyalar ötən il üzrə orta aylıq əmək haqqının illik artım tempinə uyğun olaraq 11,2% indeksləşdirilməklə artırılıb. Hesabat dövründə ölkə üzrə pensiyaların orta məbləği 13% artaraq 491 manat, yaşa görə pensiyanın orta məbləği isə 525 manat təşkil edib. Qeyd edək ki, son 6 ayda 22 min elektron pensiya təyinatına başlandığı 2019-cu ilin əvvəlindən 124 min pensiya təyinatı sistem üzərindən proaktiv qaydada aparılıb.